Salam, necəsən? Nə var, nə yox? Bugün istəyirəm ki, valideyni fədakar görməyin əslində düşündüyümüz qədər xeyirli bir şey olmadığını, övladı fədakarlığın xoşbəxt etmədiyini danışaq. Z nəslinin nümayəndələri olaraq videoya xoş gəlmisiniz. Z nəslinin nümayəndəsi olaraq özümdə söz haqqında görürəm ki, biraz bunlardan danışaq. Dəyişdirə bilmədiyimiz şeylərə heyfsilənməyi də bir kənara qoyaq. Dəyişdirə bildiyimiz şeylərə, yəni özümüzə qarşı artıq bir əlac, əlac düz dedim, yəni bir çıxış yolu tapaq da, onu demək istəyirəm. Yəni artıq özümüzə müdaxilə edək, yəni müdaxilə etməməli olduğumuz ünvanlara artıq getməyək. İlk öncə, bizim mentalitetdə yeridilib ki, bu fədakar valideyn idealdır. Özündən keçən valideyn, özünü, ömrünü, hər anını, hər saniyəsini övladına verən valideyndən yoxdur. Özünü düşünən, yeməyin gözəl yerini özünə götürən, birinci özünə paltar alan, birinci, məsəl üçün, öz rahatlığını düşünən valideyn, tək istirahətə gedən valideyn, yaxınları ilə, dostları ilə, bacısı ilə, öz bacısı, qardaşı ilə, öz yoldaşı ilə istirahətə gedən, amma övladları yanında olmayan valideyn pis valideyndir kimi bizə yeridilib. Valideynlərimizə də bu yeridilib ki, onlar dəhşət fədakarlıq eləyiblər. Biz də bunu görə-görə böyümüşük. Bəzilərimiz də bu kodlanıb, bəzilərimiz bunu sorğulama mərhələsindədir, bəzilərimiz ümumiyyətlə fədakar olmaqdan qaçır öz həyatında. Hələ artıq öz həyatın situasiyalarına bunu tətbiq etməyə başlayıb, yəni başlayıb da, yox artıq. Dilimizi bu parazitlərdən qurtarmalıyıq ki, orijinal danışaq. Yəni, əsl dilimizi istifadə edək. Hə, heç nə. Gözdən çox yaymayaq. Yəni, bizə bu aşılanmaq istəyir, amma artıq məncə tam aşılanan bir vaxtda da deyilik. Aşılanıb, bizdən əvvəl analarımız, atalarımız aşılanıb, onlardan da əvvəl onların anaları, atalarını aşılanıb, amma bunun qırılma nöqtəsi bizdədir. Mən bunu görürəm. Valideynini fədakar görə bilərsən, amma əminəm ki, 90% bu videoya baxanlar həddən artıq fədakar olaraq gördüyünüz valideyninizin xoşbəxt olmadığını da görürsünüz. Bu bilirsiniz necə bir düstur yaradır bizdə. Fədakarlıq bərabərdir xoşbəxt olmamaq, bərabərdir bədbəxt olmaq, bərabərdir həyatın puç olması. Bilirsiniz niyə? Çünki davamlı olaraq həyatının mərkəzinə təsəvvür edin ki, bir insan olur, siz olmursunuz. Ana, ata olanda zaten dünyaya səndən o insan gəlir də, yəni sənin canından yaranır və sənin yeri gələndə 60-70% hallarda, amma normalı məncə bu da 60-70% hallarda səndən əvvəl gəlməsi, sənin onu daha çox düşünməyin, yəni övladını daha çox düşünməyin, onun üçün hər şeyin yaxşını istəməyin normal oldu zaten. Çünki valideyn olmaq heç bir şey oxşamır. Yəni o əslində müqayisə edilməyəcək dərəcədə bambaşqa bir mənadadır. Özüm hələ valideyn olmamışam, müşahidələrimi əsasən görürəm ki, həqiqətən də valideyn olmaq hər hansı bir münasibət formasına oxşamır. Həm qorxunc gəlir mənə, həm də ki, çox gözəl bir his kimi gəlir. Yəni, həm yaşamaq istəmirəm, həm yaşamadan da bu dünyadan köçmək istəmirəm. Çünki həm görmüşəm ki, valideynlər, yəni bizim valideynlərimiz, hamımızın valideynlərinə aiddir, bu çoxunda fədakar valideyn olub, özünü yox, davamlı bizi seçən valideyn olub, davamlı hər şeyin ən yaxşısını, hətta hər şeyin o şeydən bir dənə varsa onu bizə verən valideyn görmüşük. O an onu anlamamışıq, böyümüşük, başqa situasiyalarda eyni şeylər təkrarlanıb, yenə haradasa anlamamışıq. Sonra görmüşük ki, tamam, biz bu vəziyyətdən məmnunuq. Amma bir də ayılırıq ki, valideynimiz xoşbəxt deyil, yəni yaşadığı həyatdan məmnun deyil. Bizə görə keçdiyi şeylər, bizə görə fədakarlıq etməklər və s. Mən yavaş-yavaş valideynimdən də artıq belə mövzu levelinə keçmişəm, deyirəm, özünə də deyirəm, kaş, həqiqətən, ən çox özümü düşünərdim. Çünki artıq ailə üzvləri, övladlardan bəhs edeyim, övladlar bir yerdən sonra ailələrini qurur, evi tərk edirlər, gedirlər, öz partnyorları ilə artıq normal olaraq həyatını bölüşür və valideyn ikinci plana düşə bilir. Dəyərdən bəhs etmirəm, yəni dəyər, məna, o dərinlik əsla dəyişmir.
sadəcə olaraq həyatınızda gündəlik saat olaraq, fiziki olaraq bir necə onu izah edeyim sizə? Seçim olaraq normal olaraq partnyor artıq ön plana keçir və hər bir övlad bir gün bunu yaşayır. Oğlanı da, qızı da yaşayır. Yəni qız gedir, hər hansı bir bəyi sevir və ondan evlənir. Oğlan gedir, hər hansı bir xanımı bəyənir, ondan ailə qurmaq istəyir. Belə. Sonda nə olur? Fədakarlıq həddən artıq. Amma biz burada videoda nəzərinizə çatdırım ki, həddən artıq fədakar valideynlərdən danışırıq. Yəni yerində edilən fədakarlıq çox gözəldir zaten. İnsanlar bir-birinə fədakarlıq etməsə yeri gələndə etməsə, bu dünya zaten çox çətin bir yer olar. İnsanlar bir-birini başa düşməlidir, yeri gələndə özlərini arxa plana atmağı da anlamalıdır ki, burada mən arxa plana keçim. Burada başqa bir insana yer var. Burada başqa bir insanın hisslərinə, başqa bir insanın fikirlərinə, cümlələrinə, boşluğuna yer var. Qoy biraz ön planda olsun. Anlayışı olmalıdır zaten. Həddən artıq fədakar valideyn bir gün ayılır, görür ki, tamam, hər şey elədi övladı üçün, hər şey elədi. Nəticə nə oldu? Biz mən də demirəm, həyatın qanunu budur bu arada. Amma nə oldu nəticə? Övlad yoxdur. Övlad getdi, öz həyatını seçdi. Bəzən bu hal valideynlər üçün çox çətin olur. Çünki birdən ayılır ki, həyatım zənn etdiyim, həyatım sözü çox vaxt sevgililərin bir-birinə, yoldaşların, həyat yoldaşlarının bir-birinə müraciət formasında, amma əslində həyatın qanununa baxsaq, daha çox valideyn-övlad münasibətində bu söz yaraşır, həyatım sözü. Çünki övlad ananın həyatına çevrilir. Konkret olaraq həyatına çevrilir. Valideyn də bir gün ayılır ki, mənim həyatım artıq başqasına həyatını verməyə gedir, başqasına həyatını bölməyə gedir. Bəs mənim həyatım, bir dəqiqə, mənim həyatım doğrudan var idi. Mən bir cavan qız idim, cavan oğlan idim. Mənim istəklərim, arzularım birdən ayılır sanki, yəni. Ta ki, bu bir periodu mən belə görürəm ki, fərz eləyin ki, bir ana bətnində övladının olduğu xəbərini alan andan bəri bir də əvvəlki kimi ola bilmir. Əsla. O məsuliyyət artıq o məsuliyyət ona gedir. Ki, vəsə, sənin artıq məsuliyyətində bir can var, sən bətnində bunu əla, ideal formada daşımalısan, 9 ay, 10 günü, nə qədərdirsə o qədər dünyaya sağlam gətirməlisən. Sağlam gətirəndən sonra da ona çox gözəl baxmalısan. Tərbiyəsi əla olmalıdır, sağlamlığına da daim diqqət eləməlisən. Bunu bəzən cəmiyyət aşılayır, bəzən ananın özü düşünür artıq avtomatik və yaxud da ata. Bəzən atalara atalıq hissi instinktiv olaraq ya övladlarını qucağına alanda gəlir, baxır indi ataya da, bu hər kəsin psixologiyası deyil axı. Ya da ki, öyrənəndə ki, həyat yoldaşı artıq hamilədir və onu öyrənən andan atalıq instinkti oyanır, atalıq hissi ilə həyatını formalaşdırmağa başlayır. Kiminə görə bunun zamanı dəyişir? Düşünün ki, bu zamanlardan, başlanğıc nöqtələrindən həmin övlad gedib ailəsini qurana qədər və hələ baxın ki, valideyn bir də bunu qəbullanmalıdır. Yəni, bu qəbullanma evlənən anda mı baş verir, övlad evlənəndə mi olur, evlənəndən sonra mı olur, baxır vəziyyətə. Uzun illərdən söhbət gedir və bu illər boyunca hər bir insan valideyn rolunu o qədər yaşayır ki, gənc qız, gənc oğlan ya da ki, təzə evli bir təzə gəlin, təzə bəydir misal üçün, emosional ehtiyaclar, gözləntilər, fikirlər, xəyallar, karyera planları birdən-birə yerini sadəcə bir insana verməyə başlayır və yaxud da 2-3, baxır da indi övlad sayını verir və özü yoxdur artıq. Azərbaycana əsasən mən bunu danışıram, çünki bizdə valideyn olmaq mənin mərkəzli olması deyil, yəni valideynin məni o mərkəzdə ola bilməz. Valideyn getdi, övladı orada gəlir, oturur və valideyn özünü düşündüyü ilk anda daşqalaq edilir ki, sən ana deyilsən, sən ata deyilsən, kim şeylər. Bu doğru deyil. Bunun özü bilirsiniz nəyə gətirib çıxardır? Həmin övlad böyüyüb öz həyatını quranda artıq ana-ata rolunun yavaş-yavaş yekunlaşdığını görür. Heç vaxt yekunlaşmır, orası söz yox. Bilirsiniz necə yekunlaşmaqdan bəhs edirəm? Fiziki olaraq ayrılıq baş verir. Yavaş-yavaş mənəvi olaraq da o ana-bala münasibəti, ata-bala münasibəti, o aradakı bağ ömür boyu qalır. Ömür boyu qalır.
övlad həyatını itirənə qədər, həyata sonlanana qədər, valideyn də həmçinin, onun da həyatı sonlanana qədər bu bağ davam eləyir. Sadəcə olaraq həyatların gündəmindən söhbət gedir ki, valideyn ayılanda, elə bilin ki, misal üçün 20 yaşında valideyn olubsa bir insan, onun 45-50 yaşında övladı artıq öz ailə həyatını qurdusa, arada gedən 20-25 ildən söhbət gedir. Bu 20-25 il boyunca sanki bir yuxudaymış kimi olur. Birdən ayılır ki, mən kim idim, harda qalmışdım? İndi mən ora necə qayıdım? Çünki çox yad gəlir. O qədər uzun müddət özünü yaşamayan bir valideyn olub ki, insan olub ki, ayılanda artıq deyir ki, nə edəcəyini bilmir. Yəni qalır belə, bilmir nə edəsin. Çünki bildiyi ən gözəl şey yaxşı bir valideyn olmaq idi. Bir insanın sağlamlığına, geyiminə, keçiminə, həyatı necə yaşamasına, həyat haqqında necə düşünməsinə rəhbərlik etmək idi. İndi o da yoxdur. Neyəcək? Mentalitetimizi bəzən ona görə belə acılayıram ki, boşdur. Valideynlərə gərəksiz məsuliyyət və fədakarlıqlar yükləyən mentalitetimiz var. Qadına qadın kimi xoşbəxt olmağa icazə verməyən mentalitetimiz var. Kişiyə kişi kimi hiss eləyib, insan kimi də özünü hiss eləməyə icazə verməyən mentalitetimiz var. İnsanların öz arzularını yaşamağa icazə verməyən mentalitetimiz var. Bir valideyn bu qədər uzun bir il, bu uzun illər boyunca o qədər fokusu bir yerdə olur ki, həyatında başqa yeri görə bilmir. Görsə belə onun o gördüyü yerlər, fikirləşdiyi fikirlər övladının kölgəsində olur. Bu bilirsiniz nə deməkdir? Bir beyin artıq özünü unudur yavaş-yavaş. Yəni biz bunları görmüş övladlar olmuşuq. Valideynimiz yekun olaraq həqiqətən xoşbəxtdir. Deyə bilərlər xoşbəxtəm. Tək sən xoşbəxt ol bala. Mən sən xoş gününü görüb xoşbəxt olaram. Mən açıq deyim, bir yerdə ətrafımda valideyn modeli, öz valideynim də fədakar anadır. Amma fədakar ata, ana, görürəm ki, ömürlərini həqiqətən veriblər bizə. İndi yavaş-yavaş normal olaraq böyüyürük, öz həyatımızı seçirik. Yəqin sizdə də olur da. Deyirsiniz ki, ayda, ömürləri getdi. Yəni, kaş özlərini düşünərdilər, kaş ən azından özləri üçün bir şey eləyərdilər, tətilə gedərdilər. Hər yay ən azı bir özü üçün tətilə gedib özünü düşünən bir valideyn görmək istəyərdik. Ən azından yeməyin ən gözəl hissəsini özünə qoyan valideyn görmək istəyərdik. Ya da öz ayaqqabısı köhnə olduğu halda özünə gedib ayaqqabı alıb onun rahatlığa çıxmasını görüb biz də rahatlaşmaq istəyərdik ki, valideynimizin də ayaqqabısı təzədir. Hər zaman bizimki təzə olmaz. Yəni, o qədər özümüzün öz ayaqqabılarımız, geyimlərimiz təzə olub, yeməyimiz əla olub ki, onlarda görməmişik. İçimizdə qalıb, boşluq yaranıb. Biz başlamışıq valideynin də emosional, maddi yüklərini özümüzü üstlənməyə ki, yəni bunu niyə eləmirsən? Fikrindən azından çəkirik ki, kaş eləyərdin də, kaş belə olardı, kaş olardı. Hətta bəzən günahkarlıq da hiss edirik ki, ayda mənə görədir, mən belə, məsəl üçün, bu qədər xərcim olmasaydı, bəlkə də valideynim özünə bunu ala bilərdi, valideynim özünə belə həyat qura bilərdi, kimi düşüncələr gəlir bizə. Qınaya bilmirəm, qınamaq olmur. Çünki bu sistemi biz başlatmamışıq, bu periodu biz başlatmamışıq. Əminəm ki, əlimizdə olsaydı, bəlkə də dünyanı dərk etməyən vaxtlarımızdan bir şeylər eləməyə çalışardıq. Amma dünyanı dərk edən vaxtımızda, yaşımıza gəlib çıxana qədər olan olub, keçib. Valideynlərimiz biraz özlərini çox arxa plana atdılar. Yaşamadılar. Yavaş-yavaş indi biz öz həyatımızı yaşamaq istəyəndə ya aramızda çox vaxt konflikt düşür ki, valideynimiz ya da ki, övlad deyir ki, mən həyatımı yaşamaq istəyirəm, mən belə elə. Egoistlik olaraq adlandırılır. Mentalitetdə bu şeylərə gətirib çıxardıb. Bütün bu fədakarlığın bərabərdə ən gözəl şey olduğunu iddia edən o fikir. Fədakarlıq bəzən gözəldir. Arada gözəldir. Yerində gözəldir. Hər zaman gözəl deyil. Valideynlərimizin fədakar olmağından xoşbəxt olan neçə nəfərik sizcə? Yerində fədakarlıq başqa. Həddən artıq fədakar valideyn görən övlad bir yerdən sonra özünü yük kimi hiss eləyir. Özünü qəribə hiss eləyir ki, nə bilim, mənə görə olur da bunlar deyə.
Bu da bilavasitə öz həyatını yaşamayan valideyn görən övlad yavaş-yavaş məyusluq olur, çıxış yolu axtarmağa sonra çalışır. Sonra görür valideyn yenə eynidir, valideyn yenə fədakarlığa davam edir və yaxud da valideynin bu fədakarlığı onun öz həyatına da, yaşamamağına da səbəb olub. Özünə ziyan vurur əslində valideyn. Valideyn özü narazıdır, narahatdır, həyatından tam rahat deyil. Görür ki, artıq yavaş-yavaş fədakarlıq etdiyi insanlar birinci öz seçimlərini qoyub sonra ona keçid eləyir. Valideyn deyir, axı mən belə eləməmişdim. Birinci övladımı qoymuşdum, birinci yoldaşımı qoymuşdum, birinci əzizlərimi qoymuşdum, sonra özümə gəlirdim, sonra sıra özümə gəlirdi. Reallıqla tanış olur. O vaxta qədər övlad mübarizə aparır, istəyir ki, valideyni sağlam düşünsün, sağlam hərəkət eləsin, qoy o da özünü seçsin, amma eləməyəndə yavaş-yavaş qəzəb hissi formalaşır. O qəzəb hissi də ki, bacara bilmədiyinə görədir, valideyni ilə bacara bilmədiyinə görədir ki, niyə özünü düşünmürsən, özünün niyə belə incidilməyinə icazə verirsən deyə. Ona görə belə olur. Amma mən sizə deyərdim ki, onlar bizim canımızdır, hər şeyimizdir, həyatda var olma səbəbimizdir. Amma qəbullanmalıyıq bir yerdən sonra ki, valideyn də olsa öz seçimlərini yaşayırlar. Yəni, fədakarlıq edərək bura qədər gəliblər. Bundan sonra indi cəhdlər eləyərlər, eləməzlər. Biz onlarda fərqindəlik yaradaq, çalışaq ki, bundan sonra özlərini seçsinlər. Biz üzrə çox fikirləşməsinlər, biz öz başımızın çarəsinə baxarıq. Kifayət qədər böyümüşük, psixoloji, yavaş-yavaş maddi olaraq da azadlığa çıxmağa başlayırıq. Yəni, artıq biz həyatda qalacaq bacarıqlara sahibik də. Yavaş-yavaş onlara bunu öyrədə bilərik əslində bir şəkildə. Amma ən əsas məsələ, bunu əgər bacara bilməsəniz, özünüzdə məsuliyyət hiss etməkdən əl çəkin. Məcbur deyilsiniz. Çünki bunu anlayacaqsınız yavaş-yavaş. Övladınız olanda, övladınızda da bunu görəcəksiniz. Necə ki, valideynlərimizin çoxusu da bunu bizdə də yaşadığı, bizim həyatımızdakı mən elədim hər şeyi, amma istər-istəməz övladın da deməli öz fikri ola bilər, deməli öz qərarı ola bilər, öz seçdiyi yol ola bilər. Belə məyusluq yaşayırlar əslində onlarda. Siz də övladınız ya da yoldaşınıza qarşı görəcəksiniz ki, bir yerdən sonra nə qədər yaxşılıqlarını düşünürsünüz, düşünün. Bəzən insanlar öz bildiyini eləmək istəyirlər. Bəzən insanlar həqiqətən öz seçimlərini yaşamaq istəyirlər. Onların fədakarlığa ehtiyacı olmur. Ona görə onlara qəzəblənməyin. Deməyin ki, mən sən yaxşılığını istəyirəm, sən niyə belə eləyirsən, mən sənin düzəlməyini istəyirəm, əlimdən gələni eləmək istəyirəm, niyə qoymursan? İstəmir. Psixologiyada da belə bir şey var ki, biz psixoloqlar olaraq, əgər pasiyent istəmirsə, ona biz yox, 100 dənə oturub psixoloq seans keçək, ona heç kim kömək eləyə bilməyəcək, çünki o istəmir. Çünki o artıq bunu seçib özü üçün. Fədakarlıqsa fədakarlığı seçib. Misal üçün, egoistliksə egoistliyi seçib. Yəni, həyatını artıq A, B, C, D yolu ilə yaşamağa seçib. Vəssalam. Müdaxiləyə açıq olan insanlar da var bu həyatda. Amma olmayan da olmur. Bütün bu söhbətin yekununda sizə demək istədiyim odur ki, bəli, fədakar valideyn görmək hər zaman övladların xoşbəxt olmağa demək deyil. Çünki bizim də içimizdə artıq bu boşluq yaranır ki, kaş valideynlərimiz də hər şeydən gözəlini yaşayardılar. Bizi yaşatmaqdansa biraz özləri yaşayardı, biz də onlara baxıb zövq alardıq, biz də onlara baxıb xoşbəxt olardıq. Çünki hər zaman valideyn övlada baxıb onun xoşbəxtliyindən xoşbəxt olmur. Övlad da valideynə baxıb onun xoşbəxtliyindən xoşbəxt olmaq istəyir. Yəni, bu halda lazımdır, övladın da buna ehtiyacı var. Amma əgər qarşınızdakı valideyniniz bacarmırsa, əzbərlədiyi çünki budur və xoşbəxt olma metodu budur da, yəni yekunda əgər bir şəkildə razıdırsa, narahat olmayın. Cəhd elədiniz, alınmadı. O, belə xoşbəxtdirsə, icazə verin sizə yaxşılığını eləsin. Siz də əlinizdən gələn qədər ona yaxşılıq eləyin. Əlinizdən gələn qədər onun fərqindəliyini yaratmağa çalışın. Ya da maddi olaraq rahatlaşdırın. Baxın da indi siz necə uyğunsa. Amma çalışın o qəzəbi öz içinizdə daşımayın. O məsuliyyəti özlərinizə, çiyinlərinizə gərəksiz formada yükləməyin. Yerli yerində yükləyin, yerli yerində əsəbləşin. Dəyişdirmədiyiniz şeylər sizin məsuliyyətinizdə deyil. Bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.